Ayın 19-da onu Səməd Vurğun küçəsində saat təxminən 3 radələrində 28 may mitingə gedərkən saxlayıblar. Ona Nəsimi polis idarəsinə gətiriblər. Bir qədər orada saxladıqdan sonra digər bir otağa salıblar. Orada işgəncələr verib döyüblər. Onun hal-hazırda sol gözündə, sağ gözündə işgəncə izləri açıq-aydın görünür. Başında şişlər var. Sağ çiyninə təpiklə vurulur və öz bildirdiyinə görə təpiklə vurulur və qolu bir qədər hərəkətsizdir. Yer işində də o çətinliklər hiss olunur. Bura daxil olarkən o həkim müayinədən keçir və o xəsarətlər qeyd olunub. Bu gün ona daxili Daxışa Nazirinin hospitalına aparıblar, orada müayinə ediblər. Qabırğası əzilib, lakin sınıq yoxdur və sol qabırğalarında möhkəm ağrılar hiss edir. Təxminən bu qədər və onunla biz artıq izahat yazdıq. Bundan bağlı Nəsimi rayon prokurorluğuna işgəncələrə bağlı müraciət olunacaq və eləcə də məhkəmi apellyasiya şikayəti veriləcək. Ona işgəncə verməkdə məqsəd çıxıb səhvini etiraf etməsi olub ki, çıx mətbuata bildirir ki, səhv etmişəm. Nəyi səhv edir? İşgəncə ona görə verib ki, mitingə çıxmaq, demokratiklə mübarizə aparmaqda səhv yoldadır və məhz buna görə işgəncələr verib. O təxminən 3-4 nəfərin işgəncə verdiyini qeyd edib. Tofiq bəy nə deyir, burada neçə nəfər saxlanır? Burada saxlama heç kim bilmir və burada saxlama rejimindən heç bir narazılığı yoxdur saxlama şəraitində. Kimlərlə qalır? Bir nəfərlə qalır, başqa bir adamla bilmirəm. Saxlama şəraitində? Əlbəttə, dünənkindən sırağa günkündən yaxşıdır, amma hər halda yeri mənədə çətinliklər var. Və burada saxlama şəraitindən narazılığı yoxdur. Üzündə, gözündə? Var, üzündə, sağ gözündə açıq aydın görünür, başında şişlər görünür. Sağ gözündə qara var, yəni böyük bir artıq, təxminən 2 cm uzunluğunda qancıqların yeri, gözün üstündə qancıqların yeri açıq görünür. Onun əylə işgəncə veriblər? Döyüblər. Təpiklə, əllə, əyəqlə, təpiklə döyüblər. Təxminən dediyinə görə 1 saat davam edib. Harada döyüblər? Nəsimi rayon polis idarəsində. Döyənlərin kimliyini bilirmi? Yox, bilmir. Rütbələri? Bilmir. Üzü üstə uzadıblar və döyüblər. Əli Kərimli deyirdi ki, onu döyəndə videoya çəkiblər. Topu yağqınla döyəndə. Bilmirəm. Onun barədə söhbətimiz olmadı deyən mənə. Özü nə deyir? Niyə görə bu qədər iş? Onu etiraf etməsi ki, düz yolda dur və mitingə çıxmaq düzdür, bunları etiraf eləmək olub. Nə cavab verib onlar? Təbii ki, yox cavab verib və yenə də bildirir ki, demokratik mübarizəsini davam elətdirəcək. Əgər eyni işgəncələr olubsa, eyni işgəncələr Əli Kərimliyə də eyni işgəncələr verəndə ki, deyin ki, mən mübarizədən geri çəkilirəm. Mübarizədən geri çəkilirəm və eyni şeyi ata ilə bağlı edilirsə, çox güman ki, onu da kameraya çəkiblər və istədikləri nəticəni ala bilmədiklərinə görə daha çox şiddətə məruz qoyublar və döyüblər. Çox təəssüf ki, mən görüşə bilmədim, cəhd elədim. Çünki yox idi burada, məlumatım yox idi. Dedilər ki, hospital aparıblar. Seymurla görüşmək istədim. Onun üçün gelmişdim qəbul otağına. Məlum oldu ki, atanı gətiriblər bura. Onda da dedim, məlumat verin, bəs necədir? Biz sizə məlumat verə bilmərik. Görüşə icazə vermədilər. Nə Seymurla, nə atayla. Dedilər ki, yeni gəliblər, görüşə verilməyəcək. Gələn həftə olacaq. Halbuki mən dünən də gəlmişdim. Məlum dünən bazar günü olduğuna görə, iş günü olmadığına görə bugün görüş günüdür. Bugün də görüş vermədilər, amma yeni gəlmək anlayışı mən anlaya bilmədim. Əgər adam bir sutka, bir həftəlik cəzə versə, bu adam nə vaxt ailəsi ilə görüşəcək? Çox məntiqsiz gəldi. Çox güman ki, əmr yuxarıdan gəlib ki, siyasilərin həbs olunanları, mitingdə həbs olunanları heç kim nə ailəsi ilə görüşəcək, cəzə vermir. Yəqin ki, mənə onu görə icazə vermədilər ki, mən Tofiqamla özüm görəcəm, onun üzündəki xəsarətləri, işgəncə izlərini görəcəm və bununla da daha çox, yenə şükür ki, bugün ki, heç olmasa vəkili görüşə bildi, hərçənd ki, ona da gümanım yox idi. Yəni, deyim ki, eyni situasiyada tək mən deyiləm. Bu sürədə Cavvar Savalının anası gəlmişdi, onu da görüşə icazə vermədilər, yalnız əşyalarını götürdülər. Başqa bir Abdul adında, Abdullah yanılmıramsa, bir cəfərçinin atası gəlmişdi, onu da görüşə icazə vermədilər. Bilməyəm, növbətdə gələn həftə cəhd edəcəm, amma mən yenə də Tofiq Yalın səhətlə bağlı çox nigaranam, çox narahatam, yəni müayinə olub, amma ona hası yardımlar eləyib, ona dərman verilibmi, nəsə olubmu, yəni nələrsə, ən azından bu, o işgəncədən sonra ən azı həkim kontrolunda olmalıdır. Çox təəssüf ki, həkim kontrolunda deyil və yenidən bura gətiriblər. Onlar ən azından heç olmasa 3-4 gün onu hospitalda saxlaya bilərdilər, bura gətiriblər. Yenə çox narahat, yenə qeyd edirəm ki, bunun bütün məsuliyyəti İlham Əliyevin üzərindədir.